Biləsuvarda yük maşını ilə minik maşınının toqquşması nəticəsində bir nəfər həyatını itirib. Hadisə Köhnə Ələt-Astara magistral yolunun rayonun Əskərabad kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, hərəkətdə olan Mercedes markalı avtomobil Kamaz markalı yük maşını ilə toqquşub. Qəza nəticəsində Mercedesin sürücüsü 40 yaşlı Allah Yarov Elnur Rəsuloğlu aldığı ağır bədən xəsarətləri nəticəsində hadisə yerində ölüb. Avtomobildə sıxılmış halda qalan sürücünün meydini çıxarmaq üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə hissəsinin müvafiq xilas etmə qüvvələri cəlb edilib. Meyit minik avtomobil çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.